Bir daha salam. Növbəti suallarınızın izahına baxırıq. 16-cı sualda deyir ki, hansı cümlədə yalnız qrammatik mənası olan söz işləmişdi? Bilirik ki, yalnız qrammatik mənası olan sözlər köməkçinin fiksələridir. Biz deməli bu sualda köməkçinin fiksələrinə baxmalıyıq. Qunduz çox yaxşı üzür. Bəni görən kimi, bilirəm ki, artıq burada bağlayıcı varsa, yalnız qrammatik mənası olan söz də işləmiş olur. Qadınları savadsız olan cəmiyyət heç... Burada bizdə ədatlı götürürük. Yalnız qrammatik mənası var. Vəli tez ayaqqabısını geyinib anasını qarşılamağa getdi. Burada bütün sözlərin leksik mənası var. Artıq ata oğlunun söhbətinə qulaq asmaq istəmirdi. Artıq burada bizdə ədatlı, deməli qrammatik mənası olan sözdür yalnız. Çakal yuvasına yaxınlaşanda yerdə böyük ayaq izlərini görüb bərk qorxdu. Bütün sözlərin leksik mənası var. Düzgün cavab oldu. 1 2 4. Nümunədəki boşluğa yazıla biləcək sözü müəyyən eləyin. Hansı ki, bu sözdə iki sayt uzansın, səhv yazılsın, dörd hecalı olsun, ahəng qanuna tabi olmasın. Elə mən gəlirəm, mənə daha yaxın olan variant acizanədir. Acizanə sözü burada yanlış yazılıb, çünki yazılış belə olmalıdır. Acizanə bu şəkildə yazılır. Deməli, C variantında yazılış səhvdir. Hələ ki, birinci, deməli, tələbini ödədi acizanə sözü. Sonra deyir, ahəng qanuna tabi deyil. A, I, A və Ə. Həm qalın, həm incə sayt var deyə ahəng qanuna tabi deyil. 4 hecalıdır deyir. A, C, Z, N. Bəli, 4 dənə hecam oldu. Deməli, bu tələbi də ödədi. Deyir ki, sayt uzanır. Gəlin, tələfüsünü də yazıq. Acizanə. Xoşbəxtlikdən elə bu tələbi də ödədi. Deməli, düzgün cavabımız olacaq elə C var. İkinci sualda deyir ki, yazılışı eyni, iki müxtəlif məna daşıyan, ancaq amonim olmayan sözdür. Yazılış eynidir, iki müxtəlif məna daşıyıb, amma amonim olmursa, deməli ya sözdə vurğu fərqi var, ya uzanma var, ya da ki başlanğıc forma fərqi var. A variantında bizə nərə sözü verilib. Nərə sözü uşaqlar uzanaraq tələffüz olunanda, yəni bu şəkildə tələffüz olunanda qışqırmaq mənasını bildirir. Amma uzanmadan tələffüz olunanda nərə. Bu şəkildə isə balıq mənasını verir. Uzanma bizdə bilirik ki, amonimlik yaratmır. Ona görə də düzgün cavab olacaq elə A variantı. Bunun kimi əyan, dava, bəzən sözlərində buranın nümunə göstərə bilərik. 19. Deyir ki, hansı, daha doğrusu üzr istəyirəm, insan çox zaman qiymətli bir şeyi əldən verdiyi də, onun qədrini bilməyib itirdiyi də ayrılır cümləsindəki yazılışı və tələffüzü arasında fərq olan sözlərin hamısına aiddir. İnsan çox zaman qiymətli, deməli qiymətli sözü. Çünki qiymət di formasında tələffüz olunur. Bir şeyi əldən verdikdən, verdikdə, yəni verdikdə, verdikdə formasında tələffüz olunur. Onun qədrini bilməyib, itirdikdə, ayılır. Bir saytın tələffüzündə fərqli məqam müşahidə olunur. Verdiyi də, burada Samitin tələffüzündə fərq var. Q-Y-ya xıştırka keçir. Bilməyib, ə-Y-ya keçib. Qiymətli, l-D-ya keçib. İtirdikdə, Q yenə də xıştırk formasında olub. Deməli, hamısına aid olmadı. A variantı getdi. Tələffüzlə bağlı fərqli məqam söz kökündədir. Yox. Baxın, qiymətli də olsun elə, bilməyib, verdiyi də və yaxud itirdikdə. Hamısında şəkilçilərin tərkibindədir fərqli məqam. Üç hecadan ibarətdir deyir. Verdikdə. Üç hecadı bilməyib. Üç hecadı qiymətli. Üç hecadı amma itirdikdə. Dörd hecadı oldu. Deməli, C variantı da gedir. Yazılışı və deyilişi arasında deyir. Bir fərqli məqam var. Bəli, verdikdə. Daha sonra bilməyib, itirdiyi də sözünə fikir verin, saatlə başlayıb deyə bilməyib, elə bir fərqli məqam hesab olunacaq. Qiymətli və itirdiyi də. Deməli, düzgün cavab oldu D variantı. Növbəti sualımıza baxaq. Növbəti sualda deyir, sxem, qrafik və şərti işarələrdən daha çox istifadə olunur bizdə elmi üslubda. Növbəti sualda deyir ki, aşağıdakı cümlədə verilmiş fikirlərin hamısını əhatə edən neçə söz işlənibdir? Bizə deyir ki, deyilişlə yazılış arasındakı fərq samitlə bağlı olsun, həm dodaqlanan, həm dodaqlanmayan sayt olsun, həm də açıq və qapalı sayt işlənsin. Bir-bir baxıram. Həsən ağa, fərq yoxdur. Çıxıram. Zəhimli sözündə xinamlı samitin arasına i sayt əlavə eləyirəm. Fərqi deməli bizdə sayt yaratdı, samit yaratmadı. Gözlərini sözünü gözlərini formasına salıb deyirəm. Həmçinin burada dodaqlanan ö saiti, yerdə qalan ə və i saitimiz isə dodaqlanmayandı. Deməli,
İkinci tələbi də ödədi. Həm açıq, həm də qapalı sait. Öynənə açıq saitdir bizdə, isə qapalı saitdir. Deməli, bütün tələblərimizi ödədi, birini götürürük. Həmçinin nökərlərin sözündə də nökərlərin formasında tələffüz olunur. Həm açıq, həm qapalı sait var. Həm dodaqlanan, həm dodaqlanmayan. Bunu da götürürük. Üzünə fərq yoxdur. Zilləsə də fərq yoxdur. Özünü sındırmamaq. Sındırmamaq. Burada sındırmamaq sözündə mən dodaqlanan sait görmürəm deyə götürmürəm. Üçün bir şey demədi. Deməli, cavab neçə dənə sözümüzdə oldu? 2 dənə sözümüzdə fərqli tələffüz olunma oldu. Bu belə. Növbəti sual. Sualda bizə deyir ki, verilmiş sözlərin leksik mənalarına əsasən uyğunluğu müəyyən eləyin. Tre bizdə dialoqlarda obrazların nitqinin qarşısında qoyulan uzun üfüqi xətti 1-ə E variantı uyğun gələcək. Amma baxın, deyir ki, sözlərin sətirdən sətirə keçirilməsində istifadə olunan kiçik üfüqi xətt, bunu qarışdırmayaq. O bizdə defisdir. Bu bizdə defis adlanır. Sonra tektonik sözü ilə bağlı yer qabığının hərəkətinə və deformasiyasına aid olan, onun nəticəsi olan mənasında işlənir. Deməli, 2-yə C variantı uyğundur. Zərf bizdə hərəkətin, keyfiyyətin və ya xassənin əlamətini bildirən dəyişməz nitq hissəsidir. A. Bir də ki, dialoq içərisində məktub və ya başqa kağız qoyub başqa yerə göndərmək üçün xüsusi biçimli kağız paket mənasında işlənir. Deməli, 1-ə E, 2-yə C, 3-ə A və D variantları uyğun gəlir. C variantı. 23-cü sualda deyir ki, hansı cümlədə amonim kimi işlənə bilən söz var? Eramızın 7-ci yüzilliyinə aid edilən cümə məscidi nadir inşaat örnəyidir. Nadir xüsusi isim və ümumi isim kimi işlənə bilir deyə amonim götürə bilmirəm. Qabaq tumu, qabaq bizdə bitki mənasında işlənir, bir də əvvəl mənasında işlənir, amonim kimi işlənir, ikini götürürəm. Elm dünyasında müasir astronomiyanın atası olaraq qəbul edilən Qalileyin görmə qabiliyyəti zəif olub. Cinayət məcəlləsinin 263.1-ci maddəsi, maddə sözü bizdən təbiətdəki fiziki cisimlərin əsasını təşkil edən şey mənasında işlənə bilir, yəni fiziki bir termindir. Digəri isə bizdə hüquqla bağlı olan termin kimi işlənir, deməli, 4-ü də götürürəm. Tibb elmi canlı aləmin ən mükəmməl varlığı sayılan insanı tam öyrənə bilməyib. Tam bizdə dad mənasında işlənir. Bir də bütöv mənasında işlənir. Düzgün cavab olur 2, 4 və 5. Növbəti sualda bizə deyir ki, yazılışında iki səhvə yol verilmiş sözlər. Birincisi olacaq gicitgənlik. Çünki bu söz bizdə gicitgənlik formasında tələffüz olunur. Burada G-nin yerinə Q yazılmalıydı. Nikin də yerinə Lik yazılmalıydı. Kəmsavadda kəmsavad formasında olur, tıddı kimi yazılır. Mən yenə doğru yazılıbdı. Məharətlə sözü bu şəkildə yazılır. Məharətlə, deməli, 4-ü də götürürük, 1-i götürmüşdük. Naxışlamaq, dı, lı kimi yazılmalıydı. Potensial sözü də potensial formasında yazılmalıydı. Düzgün cavab oldu. 1, 4 və 6. Növbəti sualda bizə deyir, frazoloji birləşmə işləmiş cümlə hansıdır? Deyəsən, mənim dediklərimi qulaq ardına vurursan. Qulaq ardına vurmaq frazoloji birləşmədir, dinləməmək mənasındadır. Gördünmü, qardaşın başıma nə iş açdı? Başına iş açmaq frazoloji birləşmədir. Əvvəlcə qaranlıqda heç nə ayırt edə bilmədim. Ayırt edə bilməmək bizdə et, ol, bil varsa frazoloji birləşmə götürmürəm. 3 getdi. Düşüncələr burulğan kimi onu qoynuna alıb fırıldadırdı. Qoynuna almaq bizdə qucaqlamaq mənasında işlənir. Frazoloji birləşmə götürmürük. Bir ilə iki olur doğru cavab. Cümlələrin hansında o saytının A kimi tələffüzü müşahidə olunmur? Piyaninanın səsini hər kəs eşidirdi. Piyanina o A-ya keçdi, deməli gedir. Altiban profillərini hardan əldə edə bilərəm? Profil demirəm ki. Deməli, dəyişmə olmadı, ikini götürürəm. Akademik musiqidə simfoniya ədəbiyyatda dramın tutduğu yeri tutur. Simfoniya demirəm ki, elə oyla tələffüz eləyirəm. Çizgi filmin personajları, personaj sözün personaj şəklində dedim. Deməli, düzgün cavab oldu. 2 və 3. Növbəti sualda bizə deyir ki, uyğunluq. Yalnız saitin yazılışında fərqli tələffüz olunduğu söz, yalnız samitin fərqli tələffüz olunduğu söz. Bir də deyir ki, həm saitin, həm samitin yazılışından fərqli tələffüz olunduğu söz. Həlak. Həlayın deyə bilmərəm ki, mən düzdür. Saitlə başına şəkilçə əlavə eləyəndə dəyişiklik olmadısa, deməli, alınma sözü olduğu kimi qalır. Qalayacaq sözüm mən qalayacaq formasında tələffüz edirəm. Həm sait dəyişir, həm samit. Deməli, 3 sait olur B variantı. Ot yiyən. Sadəcə E saiti İ-yə keçir. Deməli, saitin yazılışında fərq var. 2-yə C variantı. Sadik G-K-yə keçir. Yalnız samitin deyilişində fərq olur.
2-yə D variantı. 1-ə C, 2-yə D, 3-ə B. Stomatolog. Stomatolog. O A-ya keçir, Q da K-ya keçir. Həm saytdə, həm də samitdə fərq oldu. 3-ə də E variantı. Qrammatika suallarının izahı bu qədər oldu. 28-30-cu suallar doğmalıq mətni ilə bağlıdır. Mətində belədir, deyir, bir gün padşah öz cins atlarını hər kəsə göstərib, lovğalanmaq məqsədi ilə atları faytona qoşdurub gəzintiyə çıxır. Atlar o qədər gözəl güclü idilər ki, hər kəs dörd gözlə baxırdı. Faytonla meşənin içərisindəki çayı keçərkən bu gənc güclü atlar faytonu çəkməkdə çətinlik çəkirlər. Bu zaman onların yanından öz çəlimsiz arıq atların odunla dolu arabaya qoşmuş bir kəndli sürətlə keçib gedir. Bu çəlimsiz arıq atların gücünə heyrətlə baxan padşah kəndlinin yanına çağırıb sual verir. Qoca necə olur ki, mənim bir ətək pul xərclədiyim cins atlar sənin bu çəlimsiz biri özün kimi qoca, digəri gənc olsa da özün kimi arıq atların bacardıqlarını bacara bilmir. Qoca cavab verir, bunun səbəbi doğmalıqdır. Bu çəlimsiz atlar ana baladılar. Onların hər ikisi çalışır ki, digərinə güc düşməsin. Hər iki at bütün məsuliyyəti özlərinə götürür, digər çətinlik çəkməsin. Amma sizin atlar gözəl güclü olsalar da onlarda doğmalıq yoxdur. Ona görə də sizin atlar. 28-ci sualda deyir, mətnində tünd qara hərflə verilmiş sözün kontekstə uyğun mənası. Dörd gözlə baxmaq. Burada çox diqqətlə baxmaq mənasında işlənibdir mətnimizdə. Yəni, atlar o qədər gözəl güclü idilər ki, hər kəs çox diqqətlə baxırdı onlara. Kontekstdən fərqli mənada cümlədə işlədək. Məsələn, deyirəm ki, mən dörd gözlü mənzil aldım. Yəni, dörd göz otağı olan mənzil aldım. Bu şəkildə istifadə edə bilərik. Yəni, dörd göz otaqlı mənzil aldım. Mətnin sonuna uyğun məzmunu tamamlayın deyir. Hə, amma sizin atlar gözəl güclü olsalar da, onlarda doğmalıq yoxdur. Ona görə də sizin atlar çətin işlərin öhdəsindən gəlməyi bacarmırlar. Bu şəkildə deyə bilərik. 30-da deyir ki, padşah obrazı ilə bağlı cədvəli tamamlayın. Acı dildir. Mətnində bunu sübut edən fakt nədir? İnsanın xarici görkəminə baxır, ona yuxarıdan aşağı baxır. Deyir ki, özün kimi çəlimsiz atın, qoca və çəlimsiz atın. Bir də deyir ki, özün kimi arıq atın. Yəni, insanın xarici görkəmi ilə onu aşağılayır. Bir də deyir ki, istəyir ki, onun bahalı atlarını hamı görsün. Bu da padşahın lovğalıq xarakteri xüsusiyyəti ilə bağlıydı. Çalışdım ki, güvənim bugünkü imtihanındakı 3-cü qrup suallarının hər birin Azərbaycan dili fənnindən izah eləyim. Ümid edirəm ki, video sizin üçün faydalı olar. Əgər video sizin üçün faydalıdırsa, bəyənməyi və kanala abunə olmağı unutmayın. Növbəti gözəl videolarda görüşərik. Hələlik.